İlk növbədə hər birinizi salamlayıram və neçə müddətdir ki, xəbər saytlarında çıxır ki, bizim bağ evimizdə oğurluq hadisəsi baş verib. Bəli, çox insan deyir Yaşar Nurinin bağ evi, Yaşar Nurinin bağ evi. Yaşar Nurinin bağ evini hal-hazırda sizə təqdim edəcək və görsünlər ki, Yaşar Nurinin bağında onun ona məxsus olan biz onların deməli atama aid olan əşyaları yığmağa yer tapmadı uyğunuz üçün. Bağda ona limonsuz, yəni bir şəraitdə yer düzəltmişdik ki, o sənət əsərləri, mənim atama aid olan o əşyalar, ondan qalan yadigar şəkillər, bütün necə deyərlər, o arxiv itməsin. Ona görə orada ona uyğun bir ev muzeyi yaratmışdıq. Və çox adam elə bilir ki, biz orada nəinki atamın ev muzeyini, hətta evimizin belə muzeyini yaratmışıq. Xeyr. Və birazdan mən onları kadrlarda sizə təqdim edəcəm. Bəli, mənim atamın bağda ona məxsus olan o remontsuz, o baxımsız bir küncdə ona yaratdığımız o muzeydən oğurluq hadisəsi baş verib. Bəli, oradan çoxlu sayda mənim atamın əşyaları oğurlanıb. Və mən çox üzülürəm və çox pis oluram ki, bugünkü gün Azərbaycan Respublikasının xalq artisti, şöhrət ordenli sənətkar Yaşar Nurinin əşyaları elə baxımsız bağda, baxımsız şəraitdə qalıb, mən bu dəqiqə danışıram, ortalıqda qalıb və onu gəlib oğurlayıblar. Mən buradan o insanlara deyirəm ki, onlara ağ olsun, onlara çox şərəfsiz bir insan demək olarsa, yəni sən oğurluğa da gəlmirsənsə, sən o şəkilləri görəndən sonra onu necə oğurlaya bilərsən? Və mən həmən gündən bu günə özümə gələ bilmirəm. İnanın, indi də özümü güclə saxlamışam. Mən çox üzülürəm ki, o boyda sənətkara məxsus, remontsuz bağdan və küncdə yaradılmış bir muzeydən belə şərəfsiz şəkildə oğurluq olub. Baxın, bax, indi kadrları sizə təqdim edirəm. Və o bəzi ağzı göyçək insanlar var ki, danışır, Yaşar Nurinin qızı belə dolanır, helə dolanır, belə bağı var, belə bostanı var. İndi həmən kadrlara baxsınlar və başa düşsünlər ki, biz hansı şəraitdə o boyda xalqın sənətkarında ev muzeyi yaratmışıq ki, onun əşyaları itibat olmasın. O insanın bu sənətə 40 il zəhməti olub. O insan səhnə fədaisi olub, o insan, nə bilim, insanların yüzündə gülüş yaradan, nə bilim, o insan ulduz olub da. Yəni, ondan o yana Azərbaycanda, yəni, ulduz mən tanımıram. O xalqın sevimlisi olub. İndi isə onun o ev muzeyindən uğurlanan o əşyalar, mən heç nə demirəm, ən azından o kimlər ki, onun yira, onun bağı var, beləsi var, heləsi var, mənim yəni maddi mövzulardan danışmıram. Amma elə mənəvi dəyərlər var ki, onları yaşatmaq lazımdır. Mənim atamın sənəti də özü də bir milli sərvətdir. Və mən onu demək istəyirəm ki, o insanlar ki, belə danışır, belə düşünür və mən onlara demək istəyirəm ki, əgər mənim bugünkü gün vəziyyətim, maddi durumum gözəl olsaydı, yaxşı olsaydı, mən atamın xatirəsini özüm əbədiləşdirərdim. Ona gözəl bir yerdə ev muzeyi də yaradardım. Ona aid məktəb də yaradardım. Hər bir, yəni, istədiyim bir şeyləri həyata keçirdərdim ki, mənim atamın adı əbədi, yəni, yaşasın. Mən dəfələrlə istəmişəm ki, onun adına bir küçə verilsin. Yəni, bunlarla bağlı müraciətlər də eləmişəm. Çünki bu xalqın sevimlisi olub. Yaşar Nuri, mən həmişə demişəm, nə qədər ki Azərbaycan xalqı var, Yaşar Nuri yaşayır.